Bəli, biz indi veriləşin əvvəlindən də qeyd etdiyimiz vacib xəbərin təfərruatlarını öyrənməklə davam etmək istəyirik. Məsələ burasındadır ki, İran Azərbaycanın dörd diplomatını arzuolunmaz şəxs elan edərək, hansı ki yalnızca Təbrizdəki baş konsulluğumuz fəaliyyət göstərirdi, belə bir addımla çıxış etdi. Məsələ burasları xarici işlər naziri bunu təsdiqlədi və bu məsələnin əslında yeni olmadığını qeyd etdi. Hı -hı. Molla rejimi uzun müddətli səssizliyi nümayiş etdirirdi və bu gün səssizlikdən sonra atılan bu addım nəyə hesablanıb? Onda belə çıxır ki, İran, Çeçen və Molla rejimi Azərbaycanlıların, Cənubi Azərbaycanlıların Azərbaycan hökuməti ilə əlaqəsini bir dəfəlik kəsmək istəyirmiş kimi məhz bu addımı atdı. İndi biz bu ə, məsələni aydınlaşdırmaq istəyirik, qeyd etdiyimiz istiqamətdə. Bunu aydınlaşdırmaq üçünsə bizi bağlantıda ekspertimiz də gözləyir. Siyasi şərhçi Babək Şahidi です。<music> Hər vaxtınız xeyir olsun. Sözün açığı, bir neçə müddətdir İran sakit idi, heç bir aqressiya filan nümayiş etdirmirdi, heç bir bəyanat, açıqlama vermirdi. Düşündüyük ki, yəqin deyilən fikirlərdən əsaslı faktlardan nəticə çıxarddılar və Azərbaycanla münasibətlərin normallaşması üçün necə ki, səhv özləri eləmişdilər, barışıqda da özləri bir addım atırlar. Belə düşünürdük. Amma bu gün xəbər çıxdı ki, sən demə Azərbaycanın dörd diplomatını arzuolunmaz şəxs elan ediliblər. Özdə Vaşinqton görüşləri başa çatandan sonra belə bir xəbərin çıxması sözü açığı bizi təəccübləndirdi. Nəylə əsaslandırıla bilər? Ə, salamlar, sayqlar. Siz də buyurun. İrəmandan salamı deyirəm. Məncə e, İranın bu addımının təməlində 3 səbəb vardı. Birincisi bilirik ki, keçdiyimiz e, aylarda İranın Azərbaycan vəkilçiliyində, Bakı vəkilçiliyində çalışan e, neçə şəxs ki, illeqal fəaliyyətlərdə iştirakda e, bulunurdu vardı. Azərbaycan tərəfindən istənməyən şəxslər elan edildilər. O zaman da İran necə təqib verəcəyini e, göstərmədi. Ba İranın o dövrdə Xarici İşlər Nazirliyi sözlüsü biz ə, önümüzdəki həftələrdə buna cavab verəcəyik cavab ə, dedi. Məncə birinci səbəb o gündən bu günə bəklətilən bir müddətdə İran mütkabiliyyət əsasında Tebriz konsulluğunun diplomatlarını istənməyen şəxs elan etdi. Çünki siz demişdiniz ki, bu günə qədər səssizliyini qorumuşdurlar. Necə cavab verəcəyini mənzə düşünürdü ya da şaşırmışdı çünki bir Azərbaycan məsələsində Azərbaycanın İranın təxribat davrları və aqressiv davranışları qarşısında, diş duruşu qarşısında, eee, gerçək budur ki, İran şaşırıb necə cavab versin. İkinci məsələ, e, bu gün bu xəbərin elan edilməsi və İranın bunun gündəmə gətirilməsinin səbəbi, bilirik ki, keçdiyimiz günlərdə Hüseyniün terror örgücü İranlı e, İran Milli Təhlükəsizlik Yüksək Konseyli tərəfindən gözaltına alınmışdır. Bu gözaltı surəcində bunların öz başına hərəkət etdikləri iğləri sürülür. Faqat burada bir e, baxdığımız stop Bu gözaltı e, sürəzində İran içində Azərbaycan düşmanlığından önə çıxan və çox radikal İran dövləti içində Azərbaycan düşmənliyi ilə bilinən anti-farsist çevrelər, öte yandan paririaristlərin dövlətə baskısı nəticəsində İran dövlətində, xüsusilə dövlətə e, vəfadarlar qruplar e, içində bir qırğınlığa yol açmışdı ki, e, və açıq bir şəkildə deyirdilər ki, İranlı rəhbərlər Azərbaycan qarşısında geri addım atmadılar. Hüseyniun terror örgüütünün başçılarının gözaltına alınması ilə. İkinci və bu öz tərəftarlar kitləsinin, öz e, simpatı duyan şəxsləri e, bir yenilici ruhuna qapılmışlardı. Bu gün onun elan edilməsi bunu onlara e, bu mesajı vermək istədi ki, biz Azərbaycan qarşısında geri addım atmamışıq bir anlamıyla. E, bu e, dilənişdir pasi dedi və daha çox terror örgütlərindən olduğu etirazlara qarşı e, onlara verilən təpki və onları məmnun edəcək bir addım olaraq niteləndirilir. 3-cü məsələdə bu açıqdır ki, İranlı rəneticilər Təbriz konsulluğunun fəaliyyət etməsindən rahatsızdılar. Bunun bir anlamıyla Cənub Azərbaycan məsələsi üçün Təbriz Cənub Azərbaycanın bir anlamıyla simce şəhəridir. Orda Azərbaycan konsulluğunun açıq olması Cənub və Quzeyin mənəvi cəhətdən birliyini və quzeyin cuneya verdiyi önem və dəyəri simcələyir və bir anlamıyla keçdiyimiz aylarda 2 ayda da gördük ki İran konsulluğunun önündə dəh devrim mühafizlərininə bağlı bəs özü də tərəfindən protesto keçirdi. Çünki İran müstaqil ki orayı bağlatdıraraq istər bu terror aktları olsun, istər çeşitli üsullarla aradakı ilişiyə aradakı mənəvi dayanışma və ilişiyə bir zərər və xiləli var dəlasın. Demək, özetləmək istərsəm mənca 3 səbəbi vardı. Birinci e, səbəbi bura buraya qədər e, qorudulsuzluğunu və sizin dediyiniz kimi insanlarda belə bir e, zehniyyət oluşmuşdu ki, iraq artıq normalizasiyona doğru hərəkət edir. Ona bir son nöqtə qoymaq nəzər ki, dünən İsmail Qanı Qanı İran Qudüs qucu qubələrinin başçısı dedi Azərbaycan məsələsində ə, hər şey kontrolumuz altında. Onun o sürətin durduğunu və bundan sonra yenə propagandada savaşına başlayacağının yenidən başlanğıcı olaraq dəyərləndirilə bilər. İkinci məsələ ə, bu Hüseyniun terror örgütü açsılarının göz altına alınması ilə yaranan rejim yanlıları arasında etirazlara bir anlamıyla bir anlamıyla onları saçınaşdırmaq və üçüncü məsələ aradakı ilişkiləri cənay və quzey azərbaycan məsələsindəki ilişkilərə o mənəvi dayanışmaya bir xilal var idi eləmi? Aydındır. Baybət bəyə təşəkkür edirik. Minnətdarıq. Fərimizə qoşularaq bu vacib və son xəbər ətrafında fikirlərinizi bizimlə bölüşdüyünüz üçün elə